Albalının sezonu bitmədən mütləq hazırlamalı olduğunuz ən vacib yeməklərdən, salatlardan biri vişnə döyməcidir. Bunun üçün 1 kiloqram vişnəmizi qəşəngcə saplaqlarından ayırırıq, yuyuruq, daha sonra isə tumlarını çıxardırıq. Qeyd edim ki, mən saplaqlar olan qismdən yox, alt qismindən qoyuram həmişə ucluğa, elə daha rahat çıxartmaq olur. Əvvəlcə sümüklərini çıxardırıq. Daha sonra isə göyərti olaraq bir dəstə reyhan, bir dəstə şüd və bir dəstə nanəni xırda-xırda doğrayıb üzərinə əlavə edirik. Növbəti olaraq isə bir neçə 5-6 diş sarımsağı da eyni şəkildə əzib, doğrayıb üzərinə əlavə edirik. Son olaraq isə 1 yemək qaşığı tam dolu olmayaraq şəkər tozu və 1 yemək qaşığı yarım isə duz əlavə edib, təxminən yarım saat suyunu buraxması üçün bir qıraqda saxlayırıq. Daha sonra isə bankalara əlavə edirik, həm dənindən, həm də şirəsindən doldururuq və qazanımıza soyuq su əlavə edib dibinə bir dəsmal yerləşdirib bankaları üzərinə qoyub 20-25 dəqiqə qaynadırıq. Qaynatdıqdan sonra isə məndə bir dənə 2 böyük banka, bir balaca banka alınmışdı. Balaca bankanı da qaynayan zaman azalan böyük bankaların üzərinə əlavə edirəm. Ağızlarını yaxşıca bərkidib sərin bir yerdə qış üçün saxlayırıq. Bu qədər sadə bir şəkildə hazırlanır döyməcimiz və çox möhtəşəm ləzzətli olur.